Eğer yaşlı insan bu cür şikayet edirse, o kabul olunmazdı. O insan dediğim kimi bütün kaydıyla təmin olunmalıdır. Ve ona göre ben günümün 20-30 dakikasını sərf edirəm, YouTube sosial kanalında dünyada yaşlılara olan münasibəti öğrenirəm. Yaşlı insanın karşısında uşaq kimi ondan oynayırlar. Onun nazıyla oynayırlar. Bizim insanlarımız kocalar evine gitmek istemir. Heç kim de valideyni onlara koymak istemez. Söhbət kocalar evinden gitmir. Elə gözəl mərkəzlər yaradırlar ki, o insan özü orada gitmek istəyir. Orada çünkü o gününü xoş geçirir. Gəzməyə də gedir, respekt de sürür, canını da rehabilitasiya elətdirir, idman elətdirirlər. Yeməyi de var, istediği vaxtı istediği yerə də gidə bilir. Gidir yaşayır orada. Və onun həmişə həkim də yanındadır. Bəzən bizim bir yaşlı insanımız həkim çağırana qədər dünyasını dəyişdi. Yani ona göre de biz bu yaşlı insanları, nene ve babalarımızı doğru dürüst yaşada bilmezsek, onlara o ləyaqətli hayatı verebilmezsek, hiç ne düzelmez. Birinci oradan düzelmelidir. Biz onu təmin etməliyik. Pensiya yaş aşağı salınmalı ve onların minimal 2-3 il ərzində 700-800-900 manata əmək pensiyasının aşağı həddi çatdırılmalıdır. Çünkü bunlar yaşayabilmez bu şekilde. Heç cür yaşayabilmez. Benim atam adam 2018-ci ildə qəbətə getdi. Mən onları saxlamasaydım, o pensiyasıyla ölərdi, yaşayabilmezdi.